Gördüğünüz Kia'da çok bir maraqlı bir problem var. Gəldin yaxınlaşdın avtomobilə. İnanmıram da çox adam başına gələn bir problem deyil bu. Hatarı taxtın avtomobilin üzərinə. Zamokka açdın, gördüğünüz kimi injektor işığı yanır. Maşını kodladın, normal kodlanır. Maşını söndürdün. Düşdün getdin və yaxud da nəsədən gəldin. Maşını açırsan, kodlamaq istəyirsən, injektor işığı yanmır. Maşını qanyet edirsən, kodlanmır. Amma akkumulyator ayırırsan, bir 10 saniyə gözləyirsən, geri taxırsan, maşını rəlsən, rahatlıqla kodlayırsan. İnşallah bunu təmin edib, tam ideal bir şəkildə müştəriyə təhvil verəcəyik. Avtomobilin yekunu həmin avtomobil idi, akkumulyator ayıb taxmamış, avtomobil kodlanmır. Kodladın, söndürdün, hatarı çıxartdın, yenidən taxdın. Tam ideal bir şəkildə təmir etdik və avtomobil sahibi gəlib avtomobilini götürəcək. Xeyirli uğurlu olsun müştərimizə. İzləmədə qalın, zəhmət olmasa takip atın.